Salam əziz izləyicilər, bütün izləyiciləri salamlayıram. Bugün 8 Mart'dır. Bütün xanımlarım, bayramı təbrik edirəm, bütün anaları, bacılarım. Hamısının 8 Mart bayramı münasibətilə təbrik edirəm. Bugün istədim bir yüngül video hazırlayayım sizlər üçün. İstədim bir malla inəkləri yem verəm, ot verəm deyə buzoqlar arasında belə baxaq. İşimizə davam eləyək. İndi inəkləri yemlədik, yem qabları var, yem verdik, ot verdik. İndi nəsi aşağı. Kənd həyatının bir işidir, bir hissəsidir. Onu da sevə-sevə bu işləri görürük. Biraz yerler böyle olmazsa değil. Yani gün ki zarafat edeyim. Ne yapsa? Yine duruyor. Yani gün kolay mısın? Balasına göre. Yaxşı. Onun balası bu. Bu da onun balasıdır. Kuzu odur, bu hürkür. Korkusu yoktu bunun. Korkuludur. Körpədir, onun heç bir ziyanı yoktu. Oynamaq istəyir. Belə bir gözəl havada, gözəl gündə istədim sizlər üçün bir maraqlı bir video hazırlayın, baxasınız, siz də baxasınız ki, necədir. Çox belə havada yaxşı hava var, maraqlı. İndi bu da bizim seviyyəmizdir, qoyunçuq bura. Yüngül işlərimizə gedirik. Bir dənə zəhmət olmasa gəlb, ehtiyatlı olun, ehtiyatlı olun. İhtiyatlı ol. Da cavan buzoğudu. Qaçır, hürkür. Təbi olan şeydir bu. Hələ ki, vərdiş eləməyib. Buzoğudu. Bu da ağıllı heyvandır. İndi bu inəyə bir daha yaxınlaşaq görək bu inəyə nə tərdir, nə təfizad atır, kəllə atır bizə. Yavaş-yavaş yaxınlaşaq, bəlkə bu səhv qəbul edir. Əsas o deyil, heyvanları örgədəndə örgədirsən, əhilləşir heyvanlar belə. Yəni, gözəl havada mən ilə gəlir, gözəl bir videomuz alındı. Sağ olun, salamat qalın, izləməyə davam edin. Sağ olun.